Məşqlərimi Türk Futbol Klubunun Qalatasaray komandasında bir yerdə məşqlərə və oyunlara başlamışam. Ondan sonrası Neftçi və Bakı Futbol Klubunda oyunlara və məşqləri davam elətdirmişəm. İldi 16-17 yaşlardan ibarət olan Azərbaycan milli futbol komandasının üzvüyəm və bir neçə beynəlxalq yarışlarda Azərbaycanı təmsil etmişəm. Mənim transferimlə bir neçə klublar maraqlanır, amma hələ ki qərarımı verməmişəm. Öz ölkəmdən mənimlə maraqlanan başda AFFA rəhbərliyi olmaqla hər bir kəsə öz təşəkkürümü bildirirəm. Çalışıram ki, öz ölkəmi hər yerdə layiqincə təmsil edəyəm. Belə-belə işlər.